Son günlərdə ciddi şəkildə istilər müşahidə olunur və bizim xəstəxanamıza müraciət edən xəstələr də, hətta sonra eşitdiyimiz bəzi başqa yanaşı hadisələrdən də bəllidir ki, isti insanlara çox pis təsir göstərir. Xüsusən ürək damar sistemi xəstəliklərində ciddi problem olan insanlara pis təsir göstərir. Nə etmək lazımdır ki, bunun yanaşı təsirlərindən qorunaq və ciddi fəsadlar yaşamayaq? Birinci növbədə günün ən qızmar vaxtlarında mən havaya çıxmağı tövsiyə etmirəm. Həddindən çox maya qəbul eləməsi, yəni günündə 2 litr, 3 litr aşacaq şəkildə maya qəbulunu tövsiyə edirəm. Axşamın sərin saatlarında artıq biraz meh varsa çıxıb nisbətən gəzmək mümkündür. Qidalarımıza ciddi nəzarət edib, çox yeməməyi, yəni mədəni çox dolu saxlamamaq, çünki bu da döyüntünü artırır, yanaşı isti də döyüntünü artırdığına görə insan nisbətən özünü pis hiss edir. Bacardığımız qədər piyada çox gəzməmək, məsəl üçün çox ağır fiziki idmanla məşğul olmamaq bu aralar isti günlərdə. Nisbətən duz qəbulunu da azaltmaq, çünki bu da bədənimizdə artıq mayenin toplanmasını içir, çox su içirik, duz da bizdə mayenin bədənimizdə saxlır və bu ödəmlərə yol aça bilir. Yəni, yayda insanlar ödəmdən daha çox əziyyət çəkirlər və daha sərin saatlarında illaki idmanla məşğul olmaq istəyirsə, daha sərin saatlarında məşğul olur. Dəniz çox faydalıdır, qum, həm kənardan D vitamininin bol-bol qəbul olunması, dənizlə qumun bir-biri ilə əlaqəsi insan orqanizmə çox yaxşı təsir göstərir. Dənizin suyu çirkli olduğuna görə əgər təmiz bildiyiniz yerlərə mütləq girin, çünki o dəniz sezonundan sonra da yenə də insanlarda bir çox xəstəliklərin üzə çıxması, həmən anda hiss eləməsək belə sonradan çox xəstəliklərin üzə çıxması müşahidə olunur. Övladlarınıza bacardığınız qədər küçəyə çıxardığında başlarına mütləq papaq qoyun, bu da çox önəmli faktorlardandır və hər bir havada xoş əhval-ruhiyyə diləyirlər.